Salam, gördüyünüz bu gözəl super təmir olunmuş mənzilimiz satılır. Orijinal 3 otaqlı mənzildir. 16 mərtəbəli tam yaşayışlı binanın 7-ci mərtəbəsində yerləşir, bütün kommunallar daimidir. 2 balkonu var, pərdələrinə qədər asılıb. Mənzilin təmirinə söz yoxdur. Ən gözəl, ən keyfiyyətli materiallardan istifadə olunub təmir zamanı. Qonaq otağını gördük. Bura mənzilimizin giriş hissəsidir. Burada yerləşir digər otaq, yataq otağı. Hamam, tualet ayrı-ayrılıqdadır. Ümumi sahəsi 120 kvadratdır. Təmir də göz qabağında. Xırdalan şəhərində ən gözəl binasıdır, mənzildə həmçinin. Bina da gözəldir, mənzil də gözəldir, yəni superdir, həqiqətən də. Yəni artıq sözə ehtiyac yoxdur. Qiymət 159 min manatdır, real alıcıya endirim də nəzərdə tutulub. Əmlakçının telefon nömrəsi də videonun üzərindədir. Əlaqə saxlayın, gəlib baxın, sağ olun.